müəyyən bir yaş müddəti olur ki, artıq insanlar müstəqil olurlar və öz həyatlarındakı addımları özləri atırlar və bəzən bu addımlar heç də yaxşı sonluqla bitmir, səhv addımları olur. Və təəssüflər olsun ki, cəmiyyətdə bu səhv addımı atan insanların sayı çoxalır. Nə yaxşı olardı ki, bugün elə bu mübarək Ramazan ayının sonuncu gününün xətrinə həmin insanlar özlərində bir iradə toplayalar, valideynlərinə rəhimləri gələ ki, axı mən pisəmsə deməli, valideynim gör, nə çəkir. Söhbət narkomaniyadan gedir, əziz dostlar. Narkomaniya qarşı mübarizə dövrümüzün ən önəmli məsələlərindən biridir. Bununla bağlı cəmiyyətimizdə mütəmadi maarifləndirmə işləri aparılsa da, təəssüf ki, qurbanların sayı getdikcə artır. Asıllıqdan xilas olmaq üçün güclü iradə və səbir tələb olunur. Əməkdaşımız Asuman Tünhan narkomaniyaya qalib gələn şəxslə həm söhbət olub. Mən çox istərdim ki, bu insanımız heç vaxt bir daha o tərəfə baxmasın və ömrünün sonuna qədər qalib olsun. Narkomaniya ilə mübarizə qlobal miqyasda ən aktual məsələlərdən biridir. Təəssüf ki, Azərbaycan da bu problemdən əziyyət çəkən ölkələr sırasındadır. Narkotik vasitələrin yaratdığı fəsadlar göz önündə olduğu halda hələ də onun toruna düşənlər var. Müsahibim Elnur Hacıyev də onlardan biri idi. Ömrünün 14 ilini narkotik aldatıcısı kimi keçirib. Artıq həmin günlər geridə qaldı. Elnur 3 ildir ki, sağaldığını deyir. Narkotik vasitələrdən istifadə eləməyə ilk dəfə necə başladınız və yaşınız neçə idi onda? Mənim harca təxmini 14 yaşım var idi mən istifadəyə başlayanda. Onda birinci səfər istifadə edirdim ki, yaxşı olsun vəziyyətim. Və yaxud da ki, uşaqlar yanında istifadə edirdim, bir yerdə istifadə edirdim, mühitdə bir yerdə. 14 yaşımdan sonra, yüngül narkotiklərdən sonra başladım ağır narkotiklər istifadə eləməyə. Üçün mənim ailə sferamı, mənəvi sferamı, fiziki sferamı darmadağın eləmişdim. Artıq bədənimdə yaralar baş verirdi, fiziki cəhətdən ağlamışdım. Ailəmdə müxtəlif söz-söhbətlər olurdu mənə görə. Dava, dalaş, agresiyalar. Bunlar hamısı baş verdi, dəfələrlə yalan danışırdım. Artıq nə zaman özünüzü belə deyim də, hazır hiss elədiniz, sağalmağa qərar verdiniz ki, mən artıq sağalmalıyam? Mən çıxış yolun olduğunu heç bilmirdim. Mənə məlumat verdilər ki, rehabilitasiya mərkəzləri var ki, orada yəni, sağalmam mümkündür. O vaxt mənim 27 yaşım var idi. Gəldim kursa, 6 ay kursu keçdim. 6 ay kursu keçdikdən sonra sosiallaşmaq üzrə kursları keçdim. Bu sağalma prosesi mənə çox maraqlı gəldi. Çünki mənim üçün azadlıq deyilən bir şey yox idi. Mən hər dəfə yuxudan duranda, narkotik istifadəsində olanda, həmişə ağırda olurdum. Və rehabilitasiyada mən bunları gördüm ki, mən azad yaşaya bilərəm. Və mən bunu nəyə görə istifadə eləyirdim? Mən nələr məcbur eləyirdi? Və mən bunlarla tanış oldum rehabilitasiyada. Elnur indi bizi sağaldığı məkanla tanış edirdi. O, həmin rehabilitasiya mərkəzində çalışır və sağalmaq istəyənlərə həm kömək edir, həm də motivasiya verir. Burada xəstələrə ilk olaraq medikamentoz, yəni dərman vasitələrindən istifadə olunaraq müalicə tətbiq olunur, daha sonra isə psixoloji dəstək göstərilir. Respublika Narkoloji Mərkəzinin psixoloqu Ramin Allahverdiyev bildirir ki, narkotik vasitələrdən asıllıq fiziki və psixoloji olur. Bizim üçün cəmiyyət olaraq qarşımızdakı məqsəd tək narkotik, alkoqol və yaxud digər psixoaktiv maddələr yox, ümumiyyətlə asıllıq məsələsi olmalıdır. Uşaq vaxtından şəxsin şəxsiyyət kimi formalaşmağına maneçilik törədən faktorların nəzarətdə saxlanılıb, aradan qaldırılmasıdır ki, şəxs gələcək həyatında həzzi, sevgini, qayğını digər asıllıqlarda yox, təbii həyatında, yəni beyin özü o həzzi, ortaya qoysun, yəni kənardan eksternal olaraq maddə qəbulu nəticəsində özün rahatlatmasın. Mütləq ki, şagirdlə bağlı müəyyən bir diskussiyalar aparılmalıdır, qrup terapiyaları, fərdi terapiyalar təşkil olunmalıdır. Əfsuslar olsun ki, bugün narkotik aldatıcıları arasında gənclər daha çoxdur. Maddələr əvvəlcə yaddaş və təfəkkürü pozur, daha sonra orqanizmin zəifləməsinə, arıqlamasına gətirib çıxarır. Daxili orqanlara təsir edərək, qaraciyərin, böyrəyin öz funksiyasını itirməsinə, şəkərli diabet, hepatit, qitis kimi ölümcül xəstəliklərin yaranmasına səbəb olur. Yeniyetmələrin antinarkomaniya ruhunda tərbiyə olunması üçün hər bir vətəndaşın, ictimai qurum və təşkilatların, habelə kütləvi informasiya vasitələrinin üzərinə ağır və məsuliyyətli yük düşür. Asuman Pünhan, Tural Məmmədov.